Ağmətov Elman Alikoğlu. Neft qaz çıxarma idarəsi 28 may. Xəsarət almışam. Heç tibbi yardım göstərilmədi. Gizlətdi. Neçinci ildə başınıza gəldi bu hadisə? 16-cı il, 2016-cı il. Bəli. Noyabrın 19-u. 2 gün orada gizlətdilər. Özüm gəldim, 400 nəfər içində işləyirəm, qırıq ayağım. Bu hadisə necə oldu ki, sizə sonra necə? İş tapşırmışlar, mənə aidiyyəti heç bir o işi yox. Forma qoymadılar geyinməyə, elə sahil paltarı ilə. Elə səbəbin biri odur. Aidiyyəti olmayan bir iş idi. Sonra xəsarət alandan sonra gizlətdilər mən orada. 2 gün. Ondan sonra özüm çıxdım, gəldim bu qırağa, 400 nəfərin içində, gəmi ilə. Gəldim bura. Getdim MRT-yə elədilər, birinci burada doladılar, neftçilər xəstəni qəbul etmədi, apardılar Əhmədliyə, Əhmədlidən neftçilər təzindən. Sonra əməliyyət təyin etdilər, o da 6 gündən sonra, səbəbi də 51-ci oldu. Sonra nə elədilər, əməliyyət olundan sonra, 2 gündən sonra aldatdılar, nasilkayla çıxartdılar mənə xəstəxanadan. Gəldim evə, evdə 3 ay paraliz olunub uzandım, müraciət etdim ərzə ilə. Heç bir cavab ala bilmədim az nefsiyyəsində, nəyə görə? Bu, generalni keçmişdir, Daşqın İskəndərovun batısı oğludur, Bəhruz Hüseynov. Ona görə vəzifəsi stansiya rəis muavini işləyirdi. Orada. Ona görə ört bastır elə onlar elə. 30 yaşları var, qorxurlar bu. Bir travma alanda zaman qorxur. Əsas səbəb odur. Bu, Daşqın İskəndərov marağıdır ki, ört bastır eləsin. İndi müraciət eləmişəm, nə qədər müraciət, prokurorluğa müraciət eləmişəm, məhkəməyə də heç bir nəticə əldə edə bilər. İndi Mehriban xanım nəzarəti yollayıb bura, yenə deyilər ki, işdə olmayıb. İndi bu sənəd var, gətirmişəm, Pirallah rayon prokurorluğu yazır ki, işdə olub. Gətirmişəm bura, qəbul otağıdır, heç qəbul də eləmirlər mənə burada. Kim qəbul eləmirsiniz? Şahmar Hüseynov təzə təmin edib, qəbul etmir mənə. Vəzifəsindir Şahmar Hüseynovun? Təzə təyin olunub bura. Cəmaatın deyilənə görə yaxşı insandır görə. Nə bilim, gəlmişəm yanına da, sənədi görsədim. Baxa bilərik sənədlərinizə. Buyurun, buyurun, baxın. Təyin edin. Baxın. Pirallah rayon prokurorluğu yazıb ki, bəli, bu həqiqətən Ağamətov Elman işdə xəsarət. Bunlar deyil, işdə olmayıb bu. Deyil, necə olmayıb? Buyur, qədər, baxın. Ört bastır eləyirlər, yenə deyil. Vermək istəyəm. Çünki cəzalandıracaq. Kimi cəzalandıracaq? Daşqın İskəndərovun. Kimdir bunlar? Bəli, hamısı var, buyurun. Mənə yalan necə danışır, buyurun. Hamısı var burada. Bir Allah rəhmət olsun yazır ki, olur. İşdə xəsarət almışam. Yalandan ifadə verirlər ki, bunlar diyor ki, hadisə yerində. Hadisə yerində olmuşsa, təcəbən sual çıxır ortaya. Niyə ilk tibbi yardım göstərməmiş? Emboli tevfez də var burada, rəislər də var. Bəs limitin qutarıb göyə ki. Aha, niyə almaq üçün? Məqsədlər nədir? Yox, məqsəd o Daşqın İskəndərovun batısı oldu, ört bastır eləmək üçün. Buyurun, bu epigristi. Baxın, görün nə yazır. Ambulator. Ambulator. Mən əməliyyat keçirmişəm. O bir həkimə göstərdim, deyəcək ki, bu ambulator xəstəsi də öldü. Bu stasionar xəstədir. Bu əli. Nə deyim, bu da ərzə Mehriban xanımə. Baxa bilərik ya. İndi ya, bu ərzədir verir bax. Şikayət eləmişəm, mərkəmələr xeyri yoxdur valla. Bu, indi mən gəlmişəm, bu ümidim Mehriban xanıma şikayət eləmişəm. O yollayıb bura. Yollayıb bura araşdırmaq üçün. Burada da mənə deyiləcədən gəlmişəm, bariz müəllim var. Deyir ki, işdə olmayıb. Mən də gətirmişəm, sənə deyir ki, Pirallah rayon prokurorluğu yazıb. İşdə olub. Siz konkret qəbul günü və saatında gəlmişsiniz? Yox, o qəbul eləməlidir. Prezident aparatı qəbul eləməlidir, bezoş eləməlidir. Nə məsələdir, qəbul eləsin, düşünlər ki, səmədir. Qəbul eləməyəcək. Qəbul eləməlidir. Prezident aparatı qəbul eləyir, yəni az neft qəbul eləməlidir. Deyirlər, orada deyil, burada. Şahmar müəllimin qəbuluna gəlmişəm. Burada qəbul etməlidir. Görüşüb, yəni nə tələb edəcək? Sənədi görsəcəm, mübariz müəllimlə də görüş, heç onunla da görüşdürmürlər. Sənədi görsədim ki, işdə olubdur. Deyir ki, işdə olmayıb. Artı neçəniz əfəyir ki, yaxınlaşıb şikayət edirsiniz, başqa-başqa bir qurumda? Yox, indi bu qurumlara 4 ildə şikayət edirəm, xeyri yoxdur. 4 ildə şikayət edirəm, xeyri yoxdur.